Azərbaycan Ombudsmanı istehsalatı qismən həyata keçirib. Nifrət nitqi ilə mübarizədə isə uğursuz olub. Avropa Şurasının müstəqil monitorinq orqanı olan irqçilik və düzünsüzlüyə qarşı Avropa Komissiyası Ermənistan, Azərbaycan və Gürcüstan üçün 2023-cü il tövsiyələrinin həyata keçirilməsinə dair nəticələrini dərc edib. Komissiyasının 2023-cü ildə Azərbaycana dair hesabatında Ombudsman aparatının müstəqilliyin, şəffaflığının və səmərəliliyinin gücləndirilməsi, o cümlədən daha açıq seçim prosesi, ayrı-ayrı anti-diskriminasiya departamentinin yaradılması və işçi heyətinin təlimlərinin artırılması tələb olunurdu. Komissiya qeyd edir ki, 2023-cü ildə edilən dəyişikliklər Milli Məclisdə Ombudsmanı prezident tərəfindən irəli sürülmüş 3 namizəd arasından seçməyə imkan verir ki, bu da müsbət addım kimi qiymətləndirilir. Bununla belə, komissiya prosedura qeyri-şəffaflığın qaldığı vurğulayır. Vakansiyalar ictimaiyyətə açıqlanmır, qiymətləndirmə meyarları aydın deyil və icra hakimiyyəti namizədlik mərhələsində həlledici təsirini saxlayır.